Hər vaxtınız xeyir olsun. Bugünkü mövzumuz bağlama haqqındadır. Bağlama taktika elementinin bir növüdür. Şahmat oyunu zamanı bağlamadan çox geniş istifadə olunur. Bağlama 2 cür olur: tam bağlama və nisbi bağlama. Şahmat oyunu zamanı bağlamada 1 düz xətt üzərində 3 fiqur iştirak edir. Bağlayan fiqur, bağlanan fiqur, bağlamanı şərtləndirən fiqur. Bağlayat və bağlamanı şərtləndirən fiqur adətən rəqib fiqurları olur. Əgər bağlanan fiqurun arxasında şah dayayıbsa, bu zaman bu tam ə, bağlanma adlandırılır. Yox, əgər şah şah deyil, digər başqa fiqur, məsələn, vəzir toplayıbsa, bu nisbi bağlamadır. İndi isə nümunələrdə daha detallı izə edətə. Amma nimonellərə baxaq. Burada gördüyümüz vəziyyətdə gediş ağlarında. Ağlar topadır gedişinə edirlər və gördüyümüz kimi bu bağlama adlanır. Niyə? Çünki bir düz xətt üzərində gördüyümüz kimi üç fiqur dayaqdır: top, at, şah. Bağlamanı gördüyümüz kimi bağlayan və bağlamanı şərtləndirən fiqur rəqib fiqurlardır. At və şah Şah ata qaça bilmədiyimizə görə bu qan bağlama adlanır. Burada atı digər fiqurlarla müdafiə etmək olmaz. E5 gediş edilir. E5-ə E3 gəlirik. Ata hücum edirik. Növbətə gedişdə atı piyada ilə uduruq. İndi isə növbəti nümunəyə keçək. Bu nümunədə ağlar fil seç gedişini edərək topa hücum edir, bağlama yaradır və burada top hərəkət edə bilmir. Ona görə də bu da tam bağlama adlanır. Şah altı qəb top müdafiə etsə, biz G4-cələrək topa hücum edirik, top hərəkət edə bilmir. Növbəti gedişdə F5-dəki topu uduruq və qalib gəlir ağlar. Daha bir nümunəyə keçək. Bu nümunədə ə bu tam bağlama adlanmış. Nəyə görə? Çünki D6 xanasındakı fil hərəkət edə bilər. O istərsə fil a2-ə vura bilər, istərsə fil c5-ə gedə bilər. Çox vaxt tam bağlanmamış fiquru tam bağlanmış fiqurla əvəz etmək sərfəldir. Burada ağlar top D6 gəlişidir. Top vurur D6. İndi isə gördüyümüz kimi tam bağlama vacibdir. Burada ağlar E5 keçisin edir. Daha sonra isə e-də gələrək topu o da cavdır. Bu nümunədə gediş qaraların da, gediş ağların olsa, təbii ki, fil f5 gedişini edər. Qaralar burada bağlamadan istifadə edərək qalib gəlir. Vəzir e2. Vəzir e şikərlərək həm vəzir d3 vurmaq istəyir, həm də vəzir b2. Burada ə fil d3-dən e2 vəzirini e2-dəki vəzirə də bilmir. Çünki fil f5-dən b1 xanasına baxır. Burada fil f5 gedişinə, burada həm top 5-i keçin etmək olar, həm də vəzir a6 gedişinə. Hər iki halda qaralar qələbə qazanır. Per top p2 keçin etmək olar. Digər nümunəyə keçək. Burada Ağlar E8 vəzir keçmək istəyir. Top B8 gələrsə, fil adır keçir və növbətə gediş biz E və E8 vəzir keçiririk. Ocaqlar qaralar. Burada şahfəti keçirmişdir. Burada ağlar çox gözəl giriş etmişdir. E7 piyadasını E8 vəzirə keçir və piyadanı vəzirə keçirərək qurban verir. Şah vurur E8 və fil A4. Fil adır gələrək tam bağlanma olur hal-hazırda və növbətə gediş B5-dəki top vurur ataq. Beləliklə ağlar fiqur artıq qalır. Bu nümunədə belə bir sual olunur. Top ayətşək gedişinə top D4 xanasındakı topu D3 xalısına gəlmək olar mı? Düzgün gedişdir? Məsələ verilir. Olmaz. Top D4-dəki D3-dir. Top digər topla D2-yə gəlməliyik. Digər topla D2-yə gəldiyimiz zaman top qaçarsa biz D8 vəzirə keçirik. Top vurarsa pisə vururuq. Yenə də D7-dəki piyadamız vəzirə keçir. Top digər topu D3-ə gəlmək niyə səhvdir? Çünki top D7 kədişi var. Top D7 kədişinə biz top D7 vura bilmirik, çünki top A2-dəki top şaha hücum edir. Əgər top A3 vurarsa, top D1 vurur və oyun heçcə başa çatır bağlama haqqında. Bu qədər. Növbəti videolarda görüşəndəyik.